Ərazi avtobus dayanacağı üçün nəzərdə tutulub, amma pavilyon yoxdur. Yerə çəkilən sarı xəttin də olmaması vəziyyəti bir qədər də qəlizləşdirir. Yeganə göstərici göydəki nişandır ki, ona da əhəmiyyət verən yoxdur. 20 yanvar dairəsindən üzü Şamaxınka kimi tanınan əraziyə gedən yolun başlanğıcında sadaladığımız yoxluq hər gün əsasən də pik saatlarda xaotik vəziyyətə səbəb olur. Ad olub, özü olmayan dayanacaqla bağlı Aidiyyatı qurumun açıqlaması var. Yanvar dairəsindən üzü Şamaxınkaya gedən istiqamətdə olduğumuz bu ərazidə avtobus dayanacağının olduğunu göstərən nişan qoyulub, amma dayanacağın özü quraşdırılmayıb. Buna görə də insanlar avtobusa minə bilmək üçün yolun ortasında dayanmalı olurlar və nəticədə də belə bir mənzərə yaranır. Hər nə desən ola bilər burada. Görsən, bilinmir ki, hara girəsən. Maşrut yer qoyulubsə gəlsin, dayansın, cəmaatda rahatmıyırsın. Hamısı yolun ortasında dayanım. Haradan hara gedibdir? Avtobus şəkili yapışdırıblar da, orada dayanacaq yanı orada olmalıdır. İndi onun yerinə bir dənə dayanacaq qoysalar, cəmaat dövrlər astronovka oradı, gəlib orada dayanır. Mən elə bilirəm, bura şəxsi astronovkadır. Kimin keyfini tər istəyir, gəlir, gedir, nə işləyir belə. Ərazidəki vəziyyət həqiqətən də belədir. Taksisi, avtobusu, şəxsi maşını, mopedi, motoskleti olan hər kəs burada bir neçə dəqiqəli dayanmamış keçmir. Onlarla nəqliyyat vasitəsinin arasında avtobus axtaranlar isə məcburən özünü təhlükəyə atmalı olur. Taksilər adama dəyə-dəyə gedir, onun harası yaxşıdır. Avtobus bilmir harada dayansın, məcbursan ki, ya qabağa gedəsən, ya arxaya gedəsən. Dayanacaq yoxdur, hal-hazırda yoxdur, faksisi də görürsünüz, yoxdur dayanacaq. Gəlirik, orada gidəlirik. Bu vəziyyət avtobus sürücülərinin də işini çətinə salıb. Onlar nəinki dayanacaq nişanının olduğu yerə, hətta yolun hərəkət hissəsindən kənara çıxa bilmirlər ki, rahat və təhlükəsiz şəkildə sərnişin mindirib düşürsünlər. Yazıq zamanı elə harada saxlayırıq, qaçır orada minir. Yol boyunca mümkün deyil bura girməyib. O anda saxlayırıq, danışırlar, bu gün saxlayırıq, yenə sərnişi danışıq, ya deyil, orada saxlayırsınız, ya deyil, burada saxlayırsınız. Biz də standart dayanacağını yeni bilmirik. Ən azından bir dayanacaq olsa, hamı gələrdə oradan saxlayardı. Yəqin o taksiyada ona görə arxayındır ki, yəni dayanacaq yoxdur, onunla da ona park edib yanırlar burada. Avtobus sürücülərini sərnişinlərlə, sərnişinləri taksi sürücüləri ilə üz-üzə qoyan problemlə bağlı Yerüstü Nəqliyyat Agentliyinə müraciət etdi. Adı çəkilən qurum bu vəziyyətdən xəbərsiz deyildi. Bəs problem niyə həll edilmir sualını verəndə aldığımız cavab belə oldu. Sözü gedən ərazidə avtobus dayanacaq pavilyonunun quraşdırılması üçün şərait yoxdur. Çünki piyada səkisi buna imkan vermir. O ki, qaldı taksilərin və şəxsi avtomobillərin həmin dayanacağa daxil olan avtobuslara və sərnişinlərə problem yaratmasına bununla bağlı ciddi tədbirlər görülür və görüləcəkdə. Lamiyə Xəqayni qızı Vahab İmanzadə, ARB xəbər.